Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 4040-cı görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, hikmətli sözlər, müdrik kərəmlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə görkəmli şairimiz mərhum Rüfət Əhmədzadədən bir şeir təqdim etməyə çalışacağam. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır: Yaz, qələm. Şair yazır: Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Sanma yolumdan yayınıb azmışam, görməmişəm, çox şey qanmazmışam. Təsiri yoxdur, o qədər yazmışam, boş şey üçün kəllə yorulmaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz, qələm. Mən qırıram vəslini rüşvət xorum, göstərirəm əslini rüşvət xorum, lap söyürəm nəslini rüşvət xorum, onda deyirlər belə olmaz, belə olmaz qələm. Mən belə işdən keçirəm vaz, qələm, hər nə bilirsən, sən özün yaz, qələm. Döndün əzəldən bu könül yarıma, dost kimi gəldin həmişə karıma, sahib oldun fakt dolu ambarıma, qeyd elə dəftərçəyə az-az qələm, mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Seyr elə bir çoxlarının oyununu, hamısı qaz tək uzadıb boynunu, tərif üçün görünə açıb qoynunu, tənqidə hazırdı xəkəndaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Bir dəfə verdim birinin payını, fitlə tez üstümə daydayını, Dayda, verdi mənim payımı, söylədi mənə, mənə qanmaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Yüzdə birin yazmamışam mən hələ, amma düşüb ortaya bir bəlvələ, qorxuram axırda keçəm əngələ, qayğıma dost aşna da qalmaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Etmə sual, səndə nə adətdir bu, yazmaq üçün şeirimi bir fənddir bu, dostum, aramızda zarafətdir bu, saxlamışam keyfimi lap saz qələm. Düzlüyə heç kimsə batanmaz qələm, sözlərimi məndən özün yaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Mən qırıram vəslini rüşvət xorum, göstərirəm əslini rüşvət xorum, lap söyürəm nəslini rüşvət xorum, onda deyirlər belə olmaz, belə olmaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm. Mən belə işdən keçirəm vaz qələm, hər nə bilirsən, sən özün yaz qələm, yaz qələm. Dinlədiyisin, çox sağ olun, təşəkkür edirəm. Minnətdarlığımı bildirəm, əziz dostlar, kanalımızın dəyərli abunəçiləri, izləyiciləri.
Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.